Hörmətli izləyicilər, xəbəri daha çox insanın görməsi üçün videonu bəyənən əlləriniz dərd görməsin deyib keçid alırıq xəbər. Görkəmli geomorfoloq alim Azərbaycan Milli İnlər Akademiyası Akademik Əliyev adına Coğrafiya İnstitutunun Geomorfologiya və Təbii Risklər Şöbəsinin müdürü, Coğrafiya elmləri doktoru Professor Hüseyin Ağamalı oğlu Xəlilov vəfat edib. Bu barədə Coğrafiya İnstitutundan bildirilib. Allah rəhmət eləsin.